Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında yenə də sizindik. Bugün çox dəyərli bir soydaşımızdan danışacağıq. Öz sağlığında 100 minləri sevindirən və fiziki yoxluğu ilə belə yenə də 100 minləri qəmə qərq eləyən bir insanın. Bir neçə gündən sonra onun vəfatının 40-cı günüdür və bugün soydaş proqramı məhz onun xatirəsini həsr etdik. Hər kəsin sevdiyi, hər kəs tərəfindən hər zaman sayğı ilə anılan işıq adam Vurğun Əyyub. Bugünkü verilişimizə çox dəyərli insanlar, elm adamları, Vurğun bəyin dostu, eyni zamanda iş yoldaşı iştirak edirlər. Məndən sol tərəfdə Xəzər Universitetinin Humanitar Təhsil və Sosial Elmlər Fakültəsinin dekanı Elza xanım Səmədova və məndən sağ tərəfdə dəyərli alimimiz, tarix elmləri üzrə fəlsəfə doktoru, dosent Boran Əzizdir. Yəni, Boran müəllim də Vurğun bəyin uzun illər dostluq əlaqələri də olub və təbii ki, onun da bugün deyəcək sözü çoxdur. Təbii ki, bir verilişə Vurğun Əyyubu, Vurğun Əyyub şəxsiyyətini, onun keçdiyi həyat yolunu yerləşdirmək çox çətindir. Amma bugünkü verilişimizdə biz onun haqqında öz yaxınlarının ürək sözlərini eşitməyi özümüzə borc bildik. Boran bəy, sizdən başlayan bir dostu kimi, Vurğun bəy sizin üçün bir neçə kəlmə ilə desək, təbii ki, Vurğun bəy verilişin əvvəlində dediyim kimi 100 minlərin sevimlisidir. Vurğun bəy bir müsahibədə də eşitmişdim ki, Vurğun bəy 100 onu bütün halədə onun çörəyi var. Yəni hər halda obrazlı ifadədir. Yəni Vurğun bəyin Azərbaycana gətirdiyi təhsil islahatı, təbii ki, Əbu Fəzil Çibəyin rəhbərliyi ilə bu Azərbaycanda təhsildə bir inqilab idi. Və Vurğun bəyin bir də elmi alim kimi fəaliyyətləri var, müəllim kimi fəaliyyətləri var. Onunla bağlı Elza xanım eşidəcək, amma bir dost kimi istəyərdim ilk öncə sizin fikirlərinizi eşidək. Rüfət bəy, vələ sizə təşəkkür edirəm, yəni bu verilişə dəvət edirəm. Borcumuzdur. İkinci, tam səmimi deyirəm ki, elə mövzular və şəxsiyyətlər var ki, onun haqqında danışanda torpağı nurla dolmuş Mizabala Məmmədzadənin sözlərlə desək, adamın həm qılçaları titriyir, həm məsuliyyət çiyinlərindən basır. Basır, bəli. O baxımdan da gərək o adamın fəaliyyəti haqqında danışanda obyektiv, qərəzsiz, eyni zamanda onun yaşam prinsipinin əsas cəhətlərini aça biləsin, deyə biləsin. Bu cəhətdən Vurğun bəy mənim üçün tanıdığım illər ərzində həmişə insanlara xeyirxah yanaşan, kömək eləməyə cəhd göstərən, onları doğru istiqamətləndirən bir Azərbaycan kişisi idi. Bilirsiniz, o Yunus Emre'nin sözlərlə desək, dünyadan gedər olanda da qalanlara salam olsun düşüncəsində olan kişilərdən. Deyirsəydin. Və Vurğun bəy həm də çox gənc yaşlarından yəqin ki, bizim tamaşaçılarımız da bilir ki, Asfata ocağında olmuşdu və ona görə də onun ocağı fiziki cəhətdən aramızda olmasa da işığı saçır, insanlara nur verir. Elə adamdır ki, onun haqqında danışanda istər-istəməz adamın üzündə, gözündə bir nur yaranır. Bu baxımdan da, məsələn, bir neçə gün bundan əvvəl Hövsanda Vurğun bəyin anım gününü keçirəndə mən ona salam olsun günü deyirdim ki, biz Vurğun bəyə salam olsuna gəlmiş, ona salam olsun deməyə gəlmiş. Başqa cür deməyə həm dilini görmür, həm də məsələn o əslində 100 minlərlə bəlkə çox olar az olar yaşayarkən ölmüşlərdən o yoxkən diridir. Ona görə də biz ona salam deməyə gəldik. Biz ona başqa şey deyə bilməzdik. Şad olsun. Və tamamilə doğrudur. O baxımdan belə bir adam haqqında, onun xüsusilə Azərbaycan ictimai-siyasi həyatında, təhsilində,
elm tarixində böyük bir yeri olan adamdır. Eyni zamanda Tale qismət elədi, biz həm yeni günəşlidə qonşu olduq, binalarımız bir-birinə yaxındı, uzun illər bir yolun yolcusu oldu. Tale qismət elədi, sonralar o həyatının mühacir dövrünü, belə demək mümkünsə, yaşayarkən, Qarsda çalışarkən mən həm Bursa'da Uludağ Universitetindəki beynəlxalq konfransda, Qarsın özündə beynəlxalq konfransda iştirak edəndə görüşdük. Orada da həm də Türk və dünyanın müxtəlif bölgələrindən gələn elm adamları içərisindəki söhbətləri, danışığı, davranışı, oturuşu, duruşu və s. ilə şahidi oldum və onun bir daha nə qədər böyük şəxsiyyət olduğunu müəyyənləşdirdim. Çox gözəl. Orhan bəy, mən bilirəm ki, sinəniz doludur və Vurğun bəy haqqında saatlarla danışarsınız. Verişimizin bu məhdud çərçivəsində çalışacağıq ki, Vurğun bəyin şəxsiyyətini Kanal 13 izləyicilərinə təqdim edək. Təxminən Vurğun bəyin vəfatından 2 gün öncə idi və hamımız nigarandıq onun həyatından və yaxşı xatırlayırıq ki, sosial şəbəkələrdə minlərlə insan ona sağlıq diləklərini yazdı və mən də belə bir şey yazmışdım. Əziz Vurğun bəy, 1992-ci ildə sizin Azərbaycana test üsulunu ərmağan etdiyiniz qəbul ilinə dək Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinə daxil olmaq üçün dəfələrlə rüşvət maniyəsi ilə üzləşmiş, ya daxil olub saxta müsabiqə əngəlindən keçə bilməmiş qrup yoldaşlarımla bərabər sağlıq durumunuzla bağlı aldığımız xəbərlərdən çox nigaranıq. Amma inanırıq ki, tezliklə sağlığınıza qovuşacaqsınız, dualarımız daim sizinlədir. Mən inanıram ki, 1992-ci ildə Vurğun bəyin xeyir duası ilə ali təhsil almış və sonradan Vurğun bəylə eyni ali təhsil müəssisəsini bölüşəm və Vurğun bəyin fəxrlə, mən fəxr edirəm ki, mənim dekanım, mənim tələbəm olub dediyi Ezi xanım bugünkü verilişimizə, təbii ki, Vurğun bəy haqqında, Vurğun bəyin son 10 ili məhz Xəzər Universitetinə bağlı olub. Hətta müsahibələrin birində eşitdim ki, Xəzər Universiteti onunla daha da gözəlləşdi. Belə bir ifadəyə rast gəlmişdim. Ezi xanım üçün Vurğun Əyyub və Xəzər ailəsi üçün Vurğun Əyyub. Mən sizə təşəkkür edirəm, Rauf bəy, hər şeydən öncə məni dəvət etdiyinizə görə və ondan da əvvəl Vurğun müəllimin xatirəsi üçün belə bir verilişi təşkil etdiyinizə görə minnətdaram. Yəni, mən inana bilmirəm ki, aradan 40 günə yaxın bir vaxt keçib, çünki bu müddət ərzində elə bir gün olmayıb ki, yəni, Vurğun müəllimsiz bizim bir günümüz olsun Xəzər Universitetində. Və mən siz sosial şəbəkədən bəhs edərkən bir an düşündüm ki, elə bir gün olmayıb ki, mən Vurğun müəllimi sosial şəbəkədə xatırlamayım və düşüncəmi paylaşmayım. Məni təqdim edərkən əslində bir şeyə əksik dediniz ki, mən Vurğun müəllimin tələbəsiyəm, qeyd elədiyiniz, sonra qeyd elədiniz, bəli. 92-ci ildə onun Türkiyəyə göndərdiyi ilk tələbə qrupundan biriyim və mən öz kariyeramı, əgər bugün bir universitetdə dekan olaraq fəaliyyət göstərirəmsə, dosent elmi adını almışamsa, mən bunu Vurğun Əyyuba borcluyam hər şeydən əvvəl. Çünki o sizin qeyd elədiyiniz kimi bizim önümüzü açan, yəni 1991-dən bəri milyonlarla gəncə işıq olan bir insandır, onlara elm dünyasının qapılarını açan bir insan olub və Vurğun Əyyub vəfatı ilə əslində cəmiyyətdə bir məqamı bir daha aydınlaşdırdı. Müəllim kimdir? Əslində onun vəfatı cəmiyyətdə son illərdə müəyyən dərəcədə nüfuzdan düşmüş müəllim sözünün anlamını cəmiyyətə yenidən dərk etdirdi. Yəni, onun o vəfalı tələbələri cəmiyyətə göstərdi ki, müəllim olmaq demək elə Vurğun Əyyub deməkdir. Yəni, bu baxımdan da Vurğun müəllim öz vəfatı ilə də yenə cəmiyyətə bir, bu mənada töhfə verdi ki, onun verdiyi töhfələr hədsizdir. Xəzər Universitetinə gəlincə, bəli, mən Vurğun müəllimin vəfatının
səhəri gün onun dəfnindən bir gün sonra ilk iş olaraq Xəzər Universitetində saat 8-9-un yarısı bütün Xəzər Universitetinin əməkdaşlarına bizim daxili e-maildə belə bir məktub yazdım. Hamid müəllimə təşəkkür elədim ki, yəni bizə şərait yaratdı ki, biz bu mükəmməl həmkarı hər şeydən əvvəl vurğu mənim çox mükəmməl bir həmkar idi, bir gözəl bir alim idi, obyektiv bir insan idi. Xəzər Universitetinin elmi şurasında, son elmi şurada belə onun yerinə heç kim oturmadı. Yəni onun masasında, onun əyləşdiyi elmi şuradakı oturduğu yerə heç kim oturmadı. Biz ora qərənfil qoyduq və o dərəcədə aktiv bir üzvlərdən biri idi ki, hamı onun yoxluğunu orada hiss elədi. Yəni bu baxımdan Vurğu müəllim haqqında həqiqətən danışarkən insan çox dərin bir məsuliyyət hiss edir ki, hansı xüsusiyyətlərini deyim ki, Vurğu müəllimi tam olaraq ifadə edə bilim, hansı sözləri seçim. Yəni o prinsipiallığı onun xarakterinin ən vacib məqamlarından biri idi. O çox prinsipial bir insan idi. Yəni tələbələrinə qarşı da, işinə qarşı da, yəni bir ictimai xadim olaraq duruşunda da hər zaman, çünki Azərbaycan cəmiyyətində hər zaman eyni mövqedə qalmaq son dərəcə çətindir. Amma bütün şərtlər nə olursa olsun, Vurğu müəllimin duruşu hər zaman eyni oldu. Yəni, bu onun tələbələri üçün çox vacib bir məqamlardan biridir və mənə elə gəlir ki, yəni bizim nəsil üçün o bir simvoldur. Mən Vurğu müəllimi, yəni mübariz bir nəslin simvolu olaraq görürəm ki, ona görə də yəni onun yolu həmişə tələbələri tərəfindən davam etdiriləcək deyə düşünürəm. Hər zaman bizim fikir böyüklərimiz haqqında, istər Məhəmməd Əmir Rəsulzadə, istər Əli bəy Hüseynzadə haqqında biz danışarkən hər zaman təəccüb içərisində danışaram ki, bu insanlar bir ömrə, bir insanın varlığına bir neçə sənəti necə sığışdırıblar. Həm siyasətçi, həm yazar, publisist, həm jurnalist, həm həkim, həm rəssam, araşdırmaçı. Mən düşünürəm ki, Vurğun Əyyub şəxsiyyəti haqqında danışarkən məhz o məktəbi düşünməliyik. Necə ki, Rəsulzadə eyni zamanda o işləri görürdü, Əli bəy Hüseynzadə eyni zamanda o işləri görürdü. Həmin məktəbin də bariz nümayəndəsi olan Vurğun Əyyub həm müəllim oldu, həm dövlət məmuru oldu, həm şair oldu, həm siyasətçi oldu, necə deyim, həm də alim oldu şübhəsiz ki. Vurğun Əyyub Azərbaycanda Milli Azadlıq Hərəkatında bunlar mən Vurğun Əyyubun tələbəsi özümü hesab etdiyimə görə, yəni burada aparıcı kimi yox, sizinlə bərabər istəyirəm Vurğun Əyyub haqqında həm də öz fikirlərimi deyəm. Milli Azadlıq Hərəkatında Çənlibel əsasını qoyanlardan biri oldu və sədri oldu, ilk sədri. Ondan sonra Müsavat Şimal Azərbaycan səhv etmək ŞADP-də oldu. Oradan Müsavat Partiyasının qurucularından biri oldu və nəhayət Azərbaycan Demokratiya və Rifah Hərəkatında da qurucularından biri oldu və onun sədrin birinci mavini oldu. Mən çox istəyərdim ki, bu məqamda Vurğun Əyyubun həm dostu, həm də tanınmış aləmimiz Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlunun da Vurğun bəy haqqında düşüncələrini eşidək. Hal-hazırda bildiyiniz kimi Vurğun Qubad bəy qürbətdədir. Amerikada Rutgers Universitetinin professorudur. Ona da uğurlar diləyirik. Biz qürurumuzdur, fəxrimizdir, el oğlumuzdur. Və bu qürbətdə izləmişdi, qürbətdə eşitmişdi Vurğun bəyin yoxluğunu və yəqin ki, onun da deyəcək sözü var. Qubad bəy eşidək. Vurğun bəy mənim əqidə yoldaşım, ruh və qəlb dostum idi. Onun ölüm xəbərini Amerika Birləşmiş Ştatlarında olanda aldım. Xəbər mənə qəfil güllə yarası kimi dəydi. Baxmayaraq ki, mən Bakıda idim və 25 gün əvvəl Azərbaycanı tərk eləmişdim və vətəndə olduğum zaman da hər gün demək olar ki, Vurğun bəyə baş çəkirdim. Bəzən bir gündə bir neçə dəfə gedirdim, görüşürdü, söhbətləşirdi və bilirdim ki, Vurğun bəyin artıq son günləridir, həyatının son dövrüdür. Və sağollaşanda da əslində bir xudafizləşmək, bir vidalaşmaq kimi görüşümüz oldu. Sentyabrın 1-də mən Azərbaycanı tərk elədim, 25 gün sonra Vurğun bəyin belə bir xəbərini aldım. Qürbətdə bunu yaşamaq çox çətin idi. Yəni, yaxın dostun yoxluğunu düşünmək, ümumiyyətlə, qürbətdə həddindən artıq çətindir. Bir müddət heç kimi eşitmirsən, görmürsən nə baş verdiyini anlamaq üçün beynini zorlasan da,
Yəni, bir nəticəsi olmur. Yəni, səbəbsiz olaraq bura-bura burnu xurdum. Evə, işə çalışırdım ki, ağrıyan ruhumu qoymağa bir yer tapım. Amma çox çətin idi. Çünki Vurğun Əyyubun artıq bizimlə bir dünyada olmadığını, yəni onun yoxluğunu qəbul eləmək və eyni zamanda onu bilə-bilə yaşamaq çox əzablı görsənir. Belə məqamda üç kəlməlik təsəlli verəcək adamın olmaması da çox ağır imiş. Yəni, məşhur o İspan yazıcı Miguel Cervantes'in bir fikri var. Əsıl dost deyir, sağlamlıq kimidir. Onun dəyərini itirdikdən sonra bilirsən və həqiqətən Vurğun bəy mən itirəndən sonra bildim ki, nələr itirmişəm və mən yalnız belə qəlb dostumu yox, həm də bir ruh dostumu itirmişəm. Mənim üçün Vurğun Əyyub Azərbaycanın ən təmiz insanı, ən saf vətəndaşı, 10 illər boyu Sovet rejiminin dirsiz qulluqçularının bilərəkdən korrupsiya, rüşvət yuvasına çevirdiyi ali təhsilin müqəddəsliyini özünə qaytaran bir ziyalı idi. Vurğun Əyyubu bizim 100 il bundan əvvəlki millət fədailəri ilə bağlayan bir çox xəttlər var idi. Onlardan biri də elə məhz Vurğun Əyyubun məhz təhsil olan münasibəti idi. 100 il öncə o zaman da əsas işlərdən biri 100 istedadlı gənci xaricə ali təhsilə göndərmək idi. Yəni bu cümhuriyyət qurucularının o zaman sözdə yox, əməldə gördüyü bir işi Vurğun Əyyub 1993-cü ildə davam etdirdi. Yəni bu millət fədailəri ilə Vurğun Əyyub arasında sarsılmaz mənəvi bağlar var idi. Vurğun Əyyub mümkünsüzlüyü bacaran bir mücahid idi. Çünki onun zamanında gördüyü iş bir təhsil məsələsi deyildi. O, millətin taleyini müəyyənləşdirən bir siyasi məsələ idi. Və o siyasi məsələ prinsipi alıb tələb edirdi. Bu siyasi məsələ eyni zamanda idarəçilik tələb edirdi. Vurğun bəy o dəyərlərinə sadiqliyi ilə bunu bir daha sübut elədi. Vurğun Əyyub sədaqətli dostu idi, gözəl insan idi. Yəni, mənim əziz dostumun bütün digər müsbət keyfiyyətlərinin bir növrəsində məhz onun insanlara deyil, prinsip və amallara sədaqəti işıqlı varlığı dururdu. Onunla birlikdə uzun mübarizə yolunu biz keçmişdik. Müsavat Partiyasından başlamışdıq. Azərbaycan Demokratiya Rifah Hərəkatında davam edirdik. Çin-çinə adımlayırdıq həmişə. Vurğun bəy, mən özümə həm də siyasətdə böyük hesab eləmişəm. Həqiqətən onun məsləhətləri, onun təklifləri, tövsiyələri bizim ümumi qərarlarımız üçün çox əhəmiyyətli idi. Vurğun bəy həm də yaxşı pedaqoq idi. Yəni, o bir ədəbiyyatçı idi. O gözəl, deyərdim ki, həm də bir elm adamı idi. Və mən biləm ki, Vurğun bəyi tələbələri də çox sevirdilər. Vurğun bəy öz tələbələrinə ata olmaq qabiliyyətini aşılayan yəni bir şəxs idi ki, tələbələr onu ata kimi sevirdilər, ondan həmişə öyrənməyə çalışırdılar. Və mən deyim ki, Vurğun bəy həm də tələbkar bir pedaqoq idi. Baxmayaraq ki, o tələbələrdən çox şey tələb edirdi. Adətən bir olanda tələbələr müəllimləri sevmirdilər, amma Vurğun bəyi sevirdilər. Vurğun bəyi hədsiz dərəcədə sevirdilər. Həqiqətən o tələbələrinin arasında olan sevgi, ona olan məhəbbət, ona olan duyğu tamam bir fərqli bir şeydir. Mən özüm də pedaqoqam, özü Azərbaycanda da dərs demişəm, hal-hazırda Amerika Birləşmiş Ştatları universitetlərində çalışıram. Amma mən elə bir sevgi görməmişəm. Yəni, Vurğun bəyə tələbələrin sevgisi, onun bir pedaqoq kimi ona olan ehtiram, ona olan hörməti fərqli bir şeydir. Vurğun bəy yataqda olanda da təmiz adına ləkə düşməsinə imkan vermədi. Yəni, ailəsinin, dostlarının sevgisi və dəstəyi ilə xalqının yolunda sərf etdiyi ömrünü, Tanrının verdiyi ən qiymətli sərvəti şərəflə kişi kimi xərclədi. Təşəkkür edirik, Qubad bəy. Yəqin ki, bir daha təkrar edirəm, qürbətdə dost itirmək olduqca ağır olur, həm də silahdaş itirmək.
Yəqin deyəcək sözləriniz daha çoxdur. Yəqin vətənə dönəndə bir daha bu barədə sizin fikirlərinizi eşidəcəyik. Boran bəy, sizinlə davam edək. Vurğun bəyin yəqin ki, bir müəllim kimi, bir pedaqoq kimi fəaliyyəti haqqında Elza xanımın deyəcək sözü çoxdur. Bir dost kimi, bir alim kimi, bir ictimai xadim kimi sizin fikirlərinizi ilə davam edək. Rüfət bəy, burada çox doğru qeyd elədiniz. 80-ci illərin ortalarındakı o təlatümlərdə yaxından iştirak eləmişdi. Amma o təlatümlərə impulsiv şəkildə qoşulanlardan olmamışdı. Məsələ burasındadır ki, o hələ çox gəncdən, institutda oxuyarkən ədalətli cəmiyyət və həmin dövrdəki haqsızlıq və ədalətsizliyin aradan qaldırıldığı, yox olduğu bir quruluş yaratmaq axtarışındaydı. Və o axtarışlarında onu gətirib ocaqçılara qoşmuşdu və əslində, burdun və hərəkət başlayanda onu necə reallaşdırmaq haqqında artıq təsəvvürlərə malik edir. Və o hesab edirdi ki, cəmiyyətdəki yaşayan insanların əksəriyyətində daxilən kamillik, təmizlik, mənəvi cəhətdən saflıq olmasa, belə bir cəmiyyəti qurmaq olmaz. Bəziləri hesab edirdi ki, bütün insanlarda bu kultu, bu yaşam prinsipin yaradandan sonra artıq siyasətə qoşulmaq olar. Amma burdun bəy hesab edirdi ki, xeyr. İnsanların içərisində maarifləndirməklə bərabər o əxlaq və düşüncə sahibi olan adamlar da müəyyən postlarda olmalıdır ki, insanları öz ardınca apara bilsin. Və həm də ən əsası, məhz o vəzifədə çalışaraq elə yaşamağın və o cür çalışmağın mümkün olduğunu sübut eləmək istəyirdi və ona da nail olur. Ona görə də əslində bunun və siyasi proseslərə gələrkən özümün xarakterinə uyğun qışqırıb bağırmadan, sakit, amma ardıcı, məqsəd yönlü şəkildə o əvvəlcədən gənc yaşlarından özünə əks elədiyi o fikir və düşüncələri reallaşdırmaq uğrunda mübarizəyə başladı. Buna görə də o heç bir zaman özünün təbliği və vəzifə tutmağı və s. mübarizələr cəhbədə olsun, sonra istər hakimiyyətə gələn dövrdə və s. də sonraki illərdə də həmişə çalışırdı ki, o olduğu yerə özü şərəf getsin. Oturduğu stol deyil, özü stolunun yaraşığı olsun və sözün doğrusu da elə onu da haqq eləmiş kişilərdən deyil. Ona görə də onu digərlərdən fərqləndirən cəhət buyurdu. O, gənc yaşlarından belə bir cəmiyyət arzuladığına görə məsələn, tələbə qəbulu komissiyası kimi çox məsul bir vəzifədə işləyərkən çox az adamın, bəlkə deyim ki, bir əldəki barmaqların sayından da az adamın qarşısında dayana biləcəyi o selin, pul selinin qabağında dayandı gözü könlü, tov, vicdanlı, ləyaqətli bir hərəkət eləyərək orada xalqa xidmət elədi. Taleyin və Tanrının ona vermiş olduğu o şansı son dərəcə vicdanla yerinə yetirdi. Son dərəcə vicdanla. Şad olsun. Biz qonşu olduğumuza görə bir maraqlı cəhəti deyim ki, bir dəfə bunun mənim namizətdiyi deputatlara irəli sürmüşdür. Bir qardaşının sarı nolalçısında təzə əmrim, o da qardaşı da qırmızı körpüyə, mənim soğan falan aparadı, elə yolla pul qazanmışdı. Yəni, qələmlə, nəsə, vəzifədə oturub pul qazanmamışdı. Və qardaşı da maşınsız qalmışdı, da sıxışdıra bilmirdi, vəzifədən də çıxmışdı. Maşın da orada xarab olurdu, zəhv oldu ki, bəs maşın orada xarab olub, tanıncan gedirdi. Burada xarab olub, 06 maşınıydı, sarılı 06. Nəsə, girdi ora girəndə bir kişi dedi ki, bu vurğun kimdir, bunun mülkləri belə, maşınları belə, nə bulan belə, maşın da elə xarab olub, pəncərədən də görülürdü, əlimizdə mağazada böyle, dinləşik, ayıb olar. Deyə buradan pəncərədən bax, onun maşını görəcəksin. İnsafən o adam da, tadını çəmirəm, utandı ki, belə böhtən atır. Bunun belə ləyaqətli ömür sürdü. Və ən əsası vəzifədə olarkən, ailəsi və
qohum əqrabası, yəni qan qohumlarını nəzərdə tuturam, atadan, anadan yaxın olan qohumların hansısa bir vəzifəyə qoymaq, ona şərait yaratmaqla məşğul olmadı. Ona görə də Nurgun bəy əbədiyyətə qovuşmasından sonra əslində elə onun qohumları ondan daha çox məlum oldu ki, o yüz minlərin ruh qohumudur. Şübhəsiz. Ruh qohumudur və ən ağır insanlara təsir edən məsələ deyib ki, elə təbii bu ata-ana qohumları ilə yanaşı əlbəttə Nurgun, amma ruh qohumları daha çox təsir edədi və çoxlar hələ özünə gələ bilmir. Voran bəy, mənə elə gəlir ki, Vurğun bəy xoşbəxt oldu. Mən sizdən tam razıyam. Xoşbəxt oldu. Yəni, baxın, mən istəyərdim ki, Ezə xanımdan davam edeyim. Nəyə görə? Çünki hər müəllimin yüzlərlə tələbəsi olur. Amma Vurğun bəy mənə dərs verməyib. Ezə xanıma da dərs verməyib. Amma boynumuzda onun bir müəllimlik haqqı var. Niyə? Çünki mən bayaqları qeyd elədim, mənimlə bir tələbədə, bir patox deyirik də, o 90 nəfərdir. Orada 92-ci ilə qədər 55-56-cı il təvəllüdlü mənim tələbə yoldaşlarım var ki, gəliblər, kəsiliblər, qayıdıblar, amma 92-ci ilə onlar vəsiqə aldılar universitetə. Yəni, demək istəyirəm ki, bu ədaləti Vurğun bəy bərpa etdiyinə görə həmin dönəmdə, şübhəsiz ki, buna yardımcı olan, ona öndərliyə edən Əbülfəz Elçi bəyin burada rolunu inkar etmək olmaz. Yəni, Əbülfəz Elçi bəyin məhz fərmanı ilə Vurğun bəy bu işləri görürdü. Amma zəhmətin Vurğun bəy çəkdi. Onun da çevrəsində bu zəhməti çəkənlər hər kəs varsa, o insanlar 92-ci ildən üzvbəri test üsulu ilə heç bir rüşvət olmadan ali məktəblərə yol tapan bütün tələbələr boyunlarında onu haqq edirlər. Sistem qurdu. Şübhəsiz, o sistem qurdu və o sistem bugünə qədər müəyyən mənada deformasiyalara aşağı-yuxarı uğrasa da, amma o sistem qaldı. Qaldı. Mən istəyərdim ki, Vurğun bəy haqqında onun tələbələri ilə bağlı da bunu da deyirlər ki, bir də dərs verdiyi tələbələr var. O tələbələri özünə övlad bilmiş insan. Mən istəyərdim Ezə xanım onun tələbələrinin gözü ilə bir Vurğun bəyi xarakterizə edək. Əslində, Rauf bəy, Vurğun müəllimin dərs dediyi tələbələr iki gün bundan əvvəl, oktyabrın 25-i bilirsiniz ki, Vurğun müəllimin ad günü idi əslində. Biz Xəzər Universitetində onun dərs dediyi, məhz dərs dediyi tələbələrlə birlikdə ona bir xatirə gecəsi keçirdik və o xatirə gecəsinin bir hissəsində belə bir yer var idi. Vurğun, tələbələri üçün Vurğun Əyyub nə deməkdir? Nə demək, hə? Və tələbələrinin Vurğun Əyyub üçün yazdığı sözləri ora gətirdik. Və orada həqiqətən, yəni Vurğun Əyyub tələbələri üçün nə deməkdir, onlar bütün o hissiyatları ilə hiss edərək onu ifadə elədilər ki, yəni kimi tələbə dedi ki, Vurğun Əyyub atasız tələbələrə atadır. Birisi dedi ki, demokratik şüurlu Azərbaycan cəmiyyətinin formalaşması üçün vətəndaş yetişdirməkdir. Birisi dedi ki, gecə yəni, ailə sıxıntıları, özünün maddi vəziyyətini düşünmədən imkansız tələbəyə, yəni ac tələbənin qarnını doyurmaq, doyura bilmədiyi tələbəsinin səhərəcən fikrini çəkməkdir, dedi. Birisi dedi ki, demokratik cəmiyyət uğrunda mübarizədən vaxt taparaq tələbələrin işini ədalətlə yoxlamaqdır, dedi. Yəni, onların fikirləri həqiqətən zaldan oturub dinlədiyiniz zaman Vurğun müəllimin tələbələri üçün hər şey demək. Yəni, insan üçün yəqin ki, ailəsindən, doğma atasından daha doğma heç kim olmaz. Yəni, o tədbirin o hissəsi göstərdi ki, bəli, Vurğun Əyyub tələbələri üçün həm ata, həm müəllim, həm bir öndərdir, bir liderdir. Ruhişə, Ezə xanım, ən son nə vaxt tələbələrlə görüşmüşdü Vurğun bəy? Vurğun müəllimin universitetdə ən son... Vurğun müəllim əslində mütəmadə olaraq, yəni keçdiyimiz tədris ilinin sonuna qədər Xəzər Universitetində idi. Yəni, sağlığı ilə əlaqədar o zaman-zaman Türkiyəyə gedirdi, gəlirdi. Amma davamlı olaraq, yəni ən ağır vəziyyətində belə həftənin 3 günü, 4 günü universitetə gəlməyə çalışırdı. Bizim ümumi
olaraq, yəni tələbələrlə görüşünü və tələbələr qarşısındakı çıxışını nəzərdə tutursunuzsa, may ayının 3-də bizim Bəxtər Vahabzadə və Məhəmməd Akif Ərsoyun yaradıcılığı ilə bağlı Yunus Əmrə İnstitutu ilə birlikdə hazırladığımız bir tədbir var Əslində, idi. Əslində, Türkçülük günüdür. Bəli, 3 mayısda o tədbirin olmasını istəmişdik. Vurğun müəllim özünü yaxşı hiss eləmirdi, amma və çox qısa bir müddət olduğu üçün mən ondan xahiş etdim ki, Vurğun müəllim siz ora bir çıxış eləyin. Dedi ki, Ezxan, görüm sağlığım imkan versə, mən o mütləq o tədbirdə iştirak eləyəcəm. Və o qədər məsuliyyətli bir insan idi ki, inanırsınız, o əslində Vurğun müəllim ona xüsusi bir hazırlaşmağa ehtiyacı yox idi. Çünki orada ona bir 15 dəqiqəli, yəni ümumi məlumatla da çıxış eləyə bilərdi. Onların hər ikisinin şeirlərinə yaxından bələd olan, auditoriyada tədris edən bir müəllim idi, alim idi. Buna baxmayaraq, Vurğun müəllim ona bir beynəlxalq konferansa hansı dəqiqliklə, məsuliyyətlə hazırlaşırsa, elə bir şəkildə hazırlaşmışdı və öz çıxışını öncədən göndərmişdi. Və əlbəttə, orada böyük bir sevgi seli ilə qarşılandı. Çünki tələbələr bir müddət idi ki, Vurğun müəllimi auditoriyada görə bilmirdilər, yəni sağlığına əlaqədar olaraq. Amma o dərslərini demək olar ki, heç vaxt ehmal edib yerinə heç kimi göndərmirdi. Çalışırdı ki, öz dərslərini özü əvəz eləsin. Bütün sahələrdə məsuliyyət həddindən artıq. Məsuliyyətli insan yəni örnəyi olub. Və inanırsınız, bizim üçün yəni dekan olaraq mənim üçün, tələbəsi olaraq mənim üçün ən yaxın universitetdə ən yaxın həmkarı olaraq mənim üçün çox ağırdır. Yəni bu barədə danışmaq və qəbul etmək. Mən hələ də qəbul edə bilmirəm ki, Vurğun mənim aramızda deyil, çünki o bizim aramızdadır. Yəni ona keçirdiyimiz xatirə gecəsində də mən onu hiss elədim ki, yəni həqiqətən o bizimlədir. Biz heç bir cümləni fərq etdim ki, biz heç bir cümləni keçmiş zamanda qurmamışıq. Yəni xatirə gecəsinin ssenarisini hazırlayarkən, onun haqqında danışarkən keçmiş zaman yox idi o cümlələrdə və olmayacaq. Tələbələri üçün bəlkə də biz, yəni hər birimiz, onun özünü, onun mənəvi tələbələri hesab edən hər kəs Vurğun müəllimin onların qəlbində, ruhunda bu qədər dərin iz buraxdığının fərqində deyillərdi sağlığında. Bu çox mühüm bir məqamdır. Yəni Vurğun müəllimin yəni aramızdan ayrılıqdan sonra yəni bütün məzunlar sanki bir-birlərinə belə deyək də kənətləndilər, bağlandılar. Və mən çox sevinirəm ki, onunla təsəlli tapıram ki, Vurğun müəllim fiziki olaraq, yəni bu həyatda olmasa belə, o yenə o bizim hamımızın təhsilimizə töhfədir, Azərbaycan təhsilinə bir töhfə verdi, amma onun töhfəsi onun vəfatından sonra da davam edir. Yəqin ki, bildiniz, son 2-3 gündür, yəni sosial şəbəkələrdə də elan olundu bu məsələ. Vurğun Əyyub adına təqaüd elan edildi. Yəni onun vəfalı tələbələri onun adını bu şəkildə sonsuza qədər yaşatmaq istəyirlər. Vurğun müəllim vəfatından sonra da tələbələrin Azərbaycan təhsilini bu şəkildə seçəcək. Bəli, onun ilk ideya sahibi Asif Qurban idi Türkiyə məzunlarından. Biz ona, mən burada yəni hər kəsin huzurunda ona bir daha təşəkkür edirəm ki, Asif bu təşəbbüslə çıxış elədi və Türkiyə məzunları arasında bu təşəbbüs dəstək tapdı və 2 gün əvvəl artıq rəsmi olaraq elan olundu. Mən də çox fəxrlə deyə bilərəm ki, mən də o komissiya, seçim komissiyasının üzvüyəm və Vurğun müəllimin adının əbədi yaşaması üçün tələbələri olaraq əlimizdən gələn edəcək. Ruh şad olsun. Mən istəyərdim ki, bir daha təkrar edirəm ki, Vurğun bəy haqqında saatlarla danışmaq olar. Mən istəyərdim ki, Vurğun bəyin bir də alim və şair tərəfi haqqında Boran bəyə eşidək. Vurğun bəyin elə şair təbiəti, onun mənəviyyatından doğan bu misranı məncə eşitməkdə əzizləyicilərimiz üçün də önəmi var. İndi gəlmişəm ətək boş, ömür gün yarı. Mən həmin oğlanam, adaq yollar. Yəni, bu təbin, bu ilhamın, bu mənəviyyətin yiyəsi olan Vurğun bəy həm də şair kimi gerçəkdən örnək ola bilərdi. Onun bir filoloq alim kimi onun fəaliyyətləri haqqında, elmi araşdırmalar haqqında da təbii ki, Boran bəyin deyəcəkləri var. Elza xanım çox gözəl bir məsələdir. Mən iş burasındadır ki, biz dağda və ya onun ətəyində olanda əzəmətini o qədər hiss edirik. Amma oradan biraz aralandıqca nə qədər gözəl bir yer olduğumuzu, uca mənzərəli, insanın qəlbinə qürur verən bir yer olduğumuzu onda fərqindir. Vurğun bəy belə adamdır. Məsələ burasındadır ki, Vurğun bəy hələ tələbə ikən, sonra da aspiranturada oxuyanda Azərbaycan ictimai fikir tarixində xüsusi yeri olan, iz qoyan adamlar var.
söhbətləşmişdi. Onların müxtəlif elmi diskusiyalarının iştirakçısı olmuşdu və hətta iş elə gətirmişdi ki, özü də onlar qarşısında sonralar bir televiziya verilişində də etiraf edirdi ki, çıxış eləmişdi. Yəni, o fərqində idi ki, Sovet rejimi dağılandı da, bu komünist ideologiyasının yerinə yeni bir ideologiya gəlməsə, yeni bir ideologiya yaradılmasa, böyük bir boşluq olur və bu boşluq nəticəsində də həm cəmiyyətdə və həm də insanların əxlaqında çox ciddi çaşmamazlıq olacaq. Onun yerini daha təhlükəli ideyalar, nəzərələr yaratıla bilər və ona görə də Uğur bəy, bax, onun yerini doğru doldura biləcək azərbaycançılıq düşüncəsinin insanların beyninə yeridilməsi və onların bu ideyada təbii edilməsi istiqamətində sistemli şəkildə çalışan asaliziyalarımızdan biridir. Bu, siz rəhmətlik Qudum əlimin bir varadısı vardır. Dünyadan umma şəkər, ömrümüzə törp əkər. Dərdimiz yetim qalsa, bizdən sonra kim çəkər? Gözəl, gözəl. Vurğun bəy bizim o yetim qalan dərdimizi çəkə biləcək intellektdə, əxlaqda, gücdə olan bir ziyalı. Mən sizə deyim ki, belə ziyalı hər zaman yetişir. Çox az yetişir təəssüf ki. Çox az yetişir. Ona görə o həyatında, mən yenə mənim bir vaxtını deyirəm ki, o nə? Həyatında nə elmə, nə elinə yük olurdu. Çox onu şərəf getirdi. Vurğun bəy bunların hamısına şərəf getirdi. O elmə də, elinə də, obasına da, çalışdığı sahiyə də yenilik getirməklə orada dərin bir iz qoydu. Və Vurğun bəy bəlkə də bu proseslərdə iştirak eləməsəydi, çoxdan, məsələn, deyək ki, elmdə ən yüksək titul akademik hesab olmuşsa, əslində, mən sizə deyim ki, o akademik səviyyədən yüksək düşünən ədəbiyyatın alt qatlarını daha gözəl bilən, duyan, sözə olduqca həssas, sözün müxtəlif çalarları və onun insan qəlbinə təsirini izah etməyi bacaran insanlardan, çox az sayılı insanlardan. Bəzən elm adamının cilt-cilt kitablara yazdığını ayrı-ayrı şairlərin, deyək ki, Füzulünün mi və yaxud da müasir şairlərdən həssiz dərəcədə Musa Yaqubu, Məmməd Ərazı, Ramiz Rövşəni çox sevirdi bu şairləri. Onların şiirlərindən, deyək ki, bir misra deməklə və yaxud da bütün o şiirləri deməklə əslində o problemə baxışa bir növ nöqtə qoymuş olur. Həm də bilirsiniz, o şiirlərdəki o intonasiyaları, duyğunu və durğu işarələrin elə gözəl və yerində işlədirdi ki, onun bütün çalarları insana təsir edirdi. Orhan bəy, yəqin razılaşarsınız ki, bugün cəmiyyətimiz üçün ən önəmli faktorlardan biri, yəni bəlkə də cəmiyyətimizdə yaranmış boşluqlardan biri, yüksək elmi, pedagoji, siyasi, ictimai qabiliyyətlərdən daha çox bir də şəxsiyyət faktorudur. Yəqin həm Elzə xanım, həm siz razılaşarsınız ki, Vurğun bəyin özəlliyi və bugün hər kəsin üzərində dayandığı ən önəmli xüsusiyyəti onun şəxsiyyət və həyat yolunun bir-birinə bağlaması və bunların bir-birinə uzlaşması idi. Onu biz şair kimi də, alim kimi də, siyasətçi kimi də, müəllim kimi də görürük. Və biz çox danışa bilərik. Vurğun Əyyub, mən bir də yazmışdım Vurğun Əyyub haqqında ki, İslam Peyğəmbəri Tanrının elçisi qədər həyat sürdü və Tanrının yanına, bəlkə də Tanrının çox sevdiyi üçün bu getdi. Bu, obrazlı ifadədir. Amma özü də dünyadan köçməmişdən öncə, az öncə, müsahibələrin birində çox maraqlı bir beyt demişdi. Mən getsəm, dərələr, dağlar qalacaq, buludlar dolacaq, ağlar qalacaq. Gerçəkdən buludlar da doldu, amma dostlara ağlar qaldı. Amma böyük bir yol qoydu özündən. O yol, mənə elə gəlir ki, Vurğun Əyyub yolu, gerçəkdən onun bir xoşbəxtliyinin əlamətidir, xoşbəxtliyinin, məncə, səbəbidir bəlkə də ki,
Vurğun bəy özündən sonra məktəb qoya bildi. O məktəb həm pedaqoji sahədə var, həm dostlarının o boşluğu, mənəviyyat sahəsində var. Mənəviyyat dərsi keçdi, mənəviyyat yolu qoydu, əxlaq yolu qoydu, elm yolu qoydu və bir nəfsinə dur demək, gözü körlü toxluq yolu, sən çox qeyd elədin, bax bu oturuşmuş, samballı bir yol qoydu. Durun, şadır. Buna bir kişi yolu deyirik, kişi yəni cins mənasında deyil. Hətta mən eşitdim, duydum ki, Vurğun bəy dünyadan köçəndə tələbələri onun cənazəsinə girməkdən ötürü çox can atırmışlar. Yəni, bunun özlərinə bir prinsipial borc bilirmişlər. Hər müəllimə qismət olmur gerçəkdən. Mən bir məsələni qeyd eləmək istəyirəm, Rauf bəy. Bu müddətdə, yəni biz həmişə belə deyək də, universitetdə bir tədbir, bir məsələ, bir konferans, bir seminar, simpozium planlaşdırarkən Vurğun mənim mütləq oraya öz töhfəsini verirdi və Vurğun mənim vəfatından sonra mən hər, xüsusilə Vurğun müəllimin rəhbərliyi etdiyi departamentlə bağlı bir qərar alarkən həmişə beynimdə öz qeyri-ixtiyari bir şey ağlıma gəlir ki, Vurğun mənim münasibəti nə olardı, Vurğun mənim buna nə deyərdi. İndi hal-hazırda burada çıxış edərkən də mən və ya buradakı söhbətləri eşidərkən beynimin bir küncündə dolaşır ki, Vurğun müəllimin münasibəti buna nə olardı və sizin biraz əvvəl danışdıqlarınızla bağlı ağlama gəldi ki, Vurğun müəllim istəməzdi ki, ona şair deyilsin. Çünki Vurğun müəllim, yəni, belə, o bir dəfə bu barədə bizim söhbətimiz olmuşdu. Demişdi ki, mən də cızma qara eləyirəm, amma heç vaxt o şeirlərini ortalığa çıxartmamışdı. O da onun təvazükar mı? Bəli, həqiqətən, onun çap ol, o qədər mükəmməllik axtarışında, sevdasında olan bir insan idi ki, onun onlarla çap olunmamış məqaləsi, hazır dərslik olaraq, hazır vəziyyətdə olan bilgisayarında kitabları var, dərslikləri var ki, o onları çap etdi. Bizim devamlı belə bir mübahisəmiz oldu. Mən dedim, Vurğun müəllim, artıq onları çap eləyək, tələbələr üçün o hekayə təhlilləri, şeir təhlilləri, son dərəcə vacib dərsliklərdir. Onları gəlincə, yox, hələ hazır deyil. Ən son yaydakı görüşümüzdə ona baş çəkməyə gedərkən yenə dedim, Vurğun müəllim, verin, biz universitetdə onları hazırlayaq, redaktiyaya ehtiyac varsa, redaktiyaya da evə çap eləyək. Dedi ki, yox, özüm mütləq bir baxmalıyam ondan sonra və şairliyi ilə bağlı onu deyim ki, əslində, demək olar ki, yaxın dostları xaricində heç kim bilmirdi ki, Vurğun müəllim şeir yazırdı. Biz axırıncı xatirə gecəsində onun universitetdəki otağında balaca bir arxivinə əl gəzdirərkən ki, nəyi var, nələr var, o çəkməcələrinin içərisindən şeirləri tapmışdıq. İki şeirini və həmin xatirə gecəsində səsləndirdik. Məmməd Araz onun çox sevdiyi şairi. Elə onu deyəcəkdim. Məmməd Araz səsləndirdiniz. Vurğun müəllim, biz tələbələri üçün Vurğun müəllim dərsi bilirsiniz necə idi? Ədəbi bədii gecə idi. Yəni, o qədər sinə dəftər bir insan idi ki, Məmməd Arazdan, Ramiz Rövşəndən, Musa Yaqubdan çox gözəl şeirlər oxuyurdu ki, dostlarının hər birinin telefonunda Vurğun müəllimin oxuduğu, tələbələrinin davamlı sosial şəbəkədə paylaşdığı ayət oradan dəstər var. Mən cəsarətlə deyərəm ki, Məmməd Araz yaradıcılığını Azərbaycanda Vurğun Əyyub qədər çox az adam bilər. Bəlkə də yoxdur. Çünki bütün görüşlərində, bütün dostlarla görüşlərində, o videolar son dönəmdə vəfatından sonra hamısı da Məmməd Araz'a istinadla deyir. Musa Yaqub, Məmməd Araz. Musa Yaqub, şübhəsiz Musa Yaqub. Həçində Musa Yaqub da Məmməd Araz'ın dəyişmələri var. O da təbii ki, Vurğun Əyyub kimi, yəni çox yüksək intellektdə, çox ciddi filoloji bilgiyə malik insan üçün. Bəli, Vurğun müəllim vəfatından sonra sosial şəbəkələrdə onun haqqında çoxlu fikirlər yazıldı. Onların içərisindən bir dostunun, yəni qarşıda hal-hazırda fəaliyyət göstərən bir həmkarının ifadəsi mənə həddindən artıq çox təsir elədi. O yazırdı ki, ziyalı cəmiyyətin zirehidir. Həqiqətən də dərindən düşünəndə düşünürsünüz ki, bəli, yəni ziyalı cəmiyyət üçün zirehdir. Onun bütün çətinliklərində, bütün maniyyələrdə ona özünü o zirehin altında hiss eləyən insanlar var ki, onun fərqində deyillər. Bəli, siyasi sistemlər dəyişsə də o ziyalılıq çox önəmlidir. Bax, bugün Azərbaycan cəmiyyətində o boşluq var. Yəni, istəsək də istəməsək də bu bizim reallığımızdır. Amma Vurğun bəy kimi ziyalılarımız barmaq sayda olsa o missiyanı daşımağı bacarırlar gerçəkdən. Çox danışa bilərik. Əgər bir neçə kəlmə yenə də sözümüz varsa,
deyək, Boran bəy, sizin əgər sözünüz varsa, Elza xanım sizin sözünüz varsa. Biz çox doğru qeyd etdiniz, danışmalı, bu xarakterlə çox açmalı cəhətlər var. Biz həm də yol yoldaş olmuşduq rayonlara, istirahət günlərində dostumuz İsmailədə, Rövşən Dəmirli gelin ata ocağında, özümüz yeməyi də pişirmişik, nə bilim, deyimcə ki, bir xeyli adam, hətta yatmağa yer yoxdur, elə polun üstündə. Amma yatmağa cəmi 2 saat vaxt oldu, çünki o qədər söhbət elədik ki, bir o qədər söhbət eləmişdi, yenə hamı mənə təəccüb qalırdı ki, yenə də danışırdınız ki, bir o söhbət qutarmırdı. Belə müxtəlif rayonlarda, yollarda, onun hədsiz dərəcədə sadə, təvəzzəkar, özünün həməşə yollaşlara bərabər tutan, qəlbinə dəyməyən, yol yollaşdığında və ya məclisdə söhbət edərkən bəzən razılaşmadığı məsələlərdə də heç vaxt acıq eləməyən, səsini qaldırmayan bir tərzdə yüksək etiqat çərçivəsində bunlar aparıldı. Çox məsələlərdə razılaşmadı, amma hamı sonunda bir nəticəyə gəldik biz yol yollaşdığı olan adamların içərisində də ki, hər kəs öz fikrində qalsa da, amma yenə dost kimi. Mən elə gəlir ki, vurğu Nəyyubu tələbələri itirdi, Azərbaycan itirdi, elmi ictimaiyyət itirdi, Azərbaycan siyasəti itirdi və bir də dostları itirdi. Yəni, bir şeydən yaxşı dost olub, yaxşı dost olmaq da çox çətindir. Bir də o dostluğu sona qədər, siz dediyiniz qədər, əgər təmənna yoxdursa, o dostluq davam edəcək. Təmənna yoxdursa, o şəxsiyyət, necə ki, Azərbaycan təhsilinə bu töhfələri verdi. Çünki təmənna olmadan verdi və bu gündə hər kəs onu sayğı və rəhmətlə anır və şübhəsiz ki, nə qədər ki, Azərbaycan var. Elzə xanım, siz nə qədər sözünüz varsa, bir neçə kəlmə siz mən də alaq. Mən son olaraq bir şeylə bitirmək istəyirəm. Vurğun Nəyyubun vəfatından sonra onu çox sevən insanlar kimi, yəni çoxlu şairdir, dostları da var. Elnaz Eyvaz adlı bir şairəmiz var, eyni zamanda müəllimədir o özü. Onun iki misrası var ki, biz hamımızın duyğularına mənə elə gəlir tərcümandı. O qeyd eləmişdi ki, Tanrıdan keçə bilmədik. Səni kimsəyə verməzdik, Tanrıdan keçə bilmədik. Mən də oxumuşdum, geçəydim. Bəli, mən elə o son sözlərimi onunla bitirmək istəyirəm ki, vurğun mənim, biz sizi kimsəyə verməzdik, Tanrıdan keçə bilmədik. Mən elə gəlir ki, bugünkü verilişimiz Vurğun Əyyubun xatirəsinə bir də təkrar edirəm, bir vəfa borcu olaraq. Vurğun bəy Azərbaycan cəmiyyətində, bəlkə də Türk dünyasında çox sayılıb seçilən ziyalılarımızdan oldu ki, mən Vurğun bəyi təkcə islahatına görə, müəllimliyinə görə, Vurğun bəyi bir duruşuna görə sevmişəm hər zaman ki, bu adam bütün dönəmlərdə öz duruşunu saxladı. Vurğun bəy bir örnək şəxsiyyət idi. Azərbaycan cəmiyyətində bu günləri biz də təkrar edirəm ki, çox yeri boş olan ziyalılıq məktəbində yaşananlardan biri idi. Və bugün biz Vurğun bəy haqqında danışdıq. Bir neçə gündən sonra onun vəfatının 40 mərasimidir. Biz də Azərbaycana başın sağ olsun deyirik, dostlarına, yaxınlarına, Xəzər Universitetinə, onun bütün tələbələrinə, təkrar edirəm, 100 minlərlə tələbəsinə başımız sağ olsun deyirik və düşünürəm ki, nə qədər ki Azərbaycan var, nə qədər ki alimə, müəllimə, gerçək ziyalıya dəyər verən ictimaiyyətimiz var, insanlarımız var. Vurğun Əyyub məktəbi davamlı olacaq, o yol davam edəcək. Bir daha onun xatirəsinə sayğılarla bugünkü verilişimizi sona çatdırırıq. Sağ olun, sağlıqla qalın. Azərbaycanda ali məktəbdə işləyən və tələbə qəbulundan milyonlar qazananların çox böyük müqavimətində rastlaşırdıq. Hətta o zaman Milli Təhlükəsizlik Nazirliyi dövlət katibi işləyən Pənah Hüseynə material göndərmişdilər ki, bəzi dairələr Vurğun Əyyuba qarşı sui-qəsd hazırlayır. Və onlara elə gəlirdi ki, güya Vurğun Əyyub olmasa bu sistem olmazdı. Təbii ki, Azərbaycan dövlətinin iradəsi idi. Vurğun Əyyub bu işi fədakarcasına icra elədi. Bəli, Vurğun Əyyub bu işi fədakarcasına canla başla elədi. Çoxlarına ümid oldu, çoxlarına rüşvətsiz öz biliyi ilə arzusuna çatmağa kömək etdi. Ona qarşı olan bütün təhdidləri qarşısına alaraq gənclərə çıraq oldu. Vurğun Əlişoğlu Əyyub 1957-ci ildə Tovuz rayonunun Aşağı Quşçu kəndində dünyaya gəlib.
1973-cü ildə keçmiş Azərbaycan Pedagoji İnstitutunun Filologiya Fakültəsinə daxil olub. 1977-84-cü illərdə Sabirabad və Tovuz rayonlarında, 1985-93-cü illərdə Nəsrəddin Tusi adına Azərbaycan Pedagoji Universitetində müəllim işləyib. 1988-ci ildən filologiya üzrə fəlsəfə doktorudur. Bir kitabın 150-dən çox elmi, siyasi, publisistik məqalələri müəllifidir. 1986-cı ildə Azərbaycanda yaradılmış ilk qeyri-hökumət təşkilatı Çənlibel Elmi Ədəbi Birliyinin yaradıcılarından biri və sədri. Azərbaycan Milli Azadlıq Hərəkatının təşkilatçılarından, Azərbaycan Xalq Cəbhəsinin təşəbbüskarlarından və AXC Məclisinin və İdarə Heyətinin üzvü olub. İşinin vurğunu olan Vurğun Əyyub Azərbaycanın ən təlatümlü dövründə ən məsuliyyətli işi boynuna götürdü. 1992-ci ildə cəmi 35 yaşı olarkən tələbə qəbulu üzrə dövlət komissiyasına rəhbərlik edib. 15 noyabr 1992-ci ildə test üsulu ilə rüşvətsiz tələbə qəbulunun keçirilməsini təmin edib. Bu müqəddəs və böyük işdə özünə çoxlu düşmən qazandı, sui-qəstlərlə təhdid edildi, ancaq o dayanmadı. Vurğun Əyyubu bir şey incitdi, xətrinə dəydi. O da test tətbiqinin 20 illiyində dərc olunan kitabda nə onun, nə də Prezident Əbülfəz Elçi bəyin adının hallanmaması. Sanki bu böyük işi bu iki dahi şəxsiyyətlər deyil də başqaları görmüşdü. Bu sistemin tətbiqinin 20 illiyində kitab buraxdılar. O kitabda hətta Əbülfəz Elçi bəyin adı çəkilmir. Deyirlər ki, prezident filan fərmanı verdi. Vurğun Əyyubun ümumiyyətlə adı yoxdur. Bu tarixi saxtakarlığa son qoyulmalıdır. İşinin vurğunu dəyərlimiz Vurğun Əyyub, siz adınızı Azərbaycan tarixinə qızıl hərflərlə yazdınız. O adı tarixin vərəqlərindən silməyə heç kəsin gücü çatmaz. Yerin cənnət olsun, arzulara can verən insan.